Sosial şəbəkələrdə fotolar yayılaraq uşaqları oğurlayıb onların orqanlarını satmaqda ittiham olunan qadın ona şər atıldığını deyib. Bu barədə onun video müraciəti yayılıb. 20 dənə axirə niyə çəkiblər? Mən tənə, tək tənə yaşamışam, mən palatkada olmuşam, mən alın xəstəyim, mən gələndə idi, neçə nəfər mənim yolumu kəsdi, neçə nənə qadın mənim şəkilimi çəkdi, neçə nənə maşınlar deyəndə yolda, dedi xanım, sizə bir dəqiqə ola, sizin şəkiliniz internetə gəzir, dedi, mənə axı çəkiblər mənim şəkilimə, heç yerdə xəbərmə, heç savadım da yox deyəcək. Mənim şəkilim, mən heç telefonda işlədim, dedi, bu presto telefonda işlədirəm, heç bilmirəm də. O deyir, bu balaca telefon deyil, bu balaca telefon işlədirəm. Bunda heç heç nədə yoxdur, heç zəng gələndə onu poza bilmirəm, heç bilmirəm necə. O telefonları başım çıxmır heç. Elə şey olarsa, nağda gəl xalqın şəkil çək verir. Mən yoldan keçən şəkil çəkib telefonu verə bilərəm ki, internetdə ki, bu falan-falan adam deyil. Gələk edib soruşan, örgəsə bu kimdir, nəcidir, bu hara gedir, bu o adamdır yoxsa adam döyür bu. Bütün cəmat mənim yolumu kəsir, mən üçün xəstələnmişəm, mən ölürəm dedim, mən ölürəm.